Salam, hörmətli və dəyərli VIP home maçları izləyicilərimiz. Bugün sizlər üçün bir dənə belə böyük sotda ev təqdim edirəm sizlərə. Gördüyünüz kimi evimiz yerləşir, deməli 187 nömrəli məktəbin arxa hissəsində. Qapısına qədər asfalt. Bütün kommunallar daimi, qazı, suyu, işığı hamısı var. Evimizin görüntüsü görürsünüz hal-hazırda. Bu da evimizin həyətidir. Ümumi 7 sotun içindədir. Görürsünüz, bax, ön hissəsi belə torpaqlıqdır, ağac güləşmək üçün. Giriş hissəsi də buradadır. Yəni, burada qaraj səhər yaratmaq olar, maşınları rahat saxlamaq üçün. Evin, deməli, bax, ön hissəsi belə tamit daşlarla da yığılıb. Həyətinə rahat 4-5 maşın yerləşir. Ön hissəsi də evimizin, görürsünüz kimi, belə bir plaşatka iləndir. Evimiz də tam təminlidir ya, yəni ki, başqa bir təmirə ehtiyac yoxdur. Gir yaşa evdir. Bir də həyəti ümumi çəkim üçün. Bax, gördüyünüz kimi. Evin burada yan hissəsi də var, göstərim sizə. Gördüyünüz kimi. İncisi evin içərisinə, evin içərisini tanış edeyim sizi. Onu deyim ki, evimiz, bax, bura evimizin, deməli, koridor hissəsi. Onu qeyd edeyim ki, ümumilikdə istipoldur ev. İstipolla təsis olunur evimiz. Deməli, buradan sol tərəfdə belə bir qonaq otağıdır, gördüyünüz kimi. Qonaq otağıdır. Pol hissəsi də laminatdandır. Sonra sol tərəfdə belə bir yataq otağıdır. Sonra keçir o biri yataq otağına. Bura isə böyük yataq otağıdır. Görürsünüz kimi. Yəni, divarlara qalığına fikir versəniz, görərsiniz ki, yəni bu köhnətikli evlərdəndir, amma remont, yəni təmir olaraq təp-təzədir. Divarın qalığına da fikir verin zəhmət olsa. 60-80-lıq divarlardır. Sonunda isə bax, mətbəxdir bura. Burada evimizin mətbəx olan hissəsidir. Onu göstərim sizə. Belə bir mətbəxi mövcuddur. İstipolun bütün xəttləri var. Buradan çəkilir, gördüyünüz kimi. Evimiz ümumi 110 kvadrat metrdir. Burası sanitar boşaq, sanuzel, gördüyünüz kimi. Aksesuarlar yoxdur, onlar inşallah onlar ev təhvil verirlər. Qiyməti gəldiysə, bu gördüyünüz belə bir gözəl evimizdir. Qiymət də deməli 99.000 manat deyilir. Realca sahibi tərəfindən endirim olar inşallah. Sənəddə köhnə tex pasportdur, yəni kupça gedən sənəddir. Bu sənədlə də satılır inşallah. Yəni lazım olsa inşallah kupça almaq da mümkündür, yəni bu evə. Yerləşmə yeri bir qeyd edilir ki, 187 nömrəli məktəbin arxa hissəsidir. Qapısına qədər asfaltdır, bağçadır, məktəbdir, marşrut xəttidir. Kəndin mərkəzinə çox yaxındır, yəni. Yer olaraq əla yerdir, sakin ərazidədir. Əlaqə nömrələrimiz aşağıda və səhifədə var. Bu və digər evlərlə tanış olmaq istəsəniz səhifəmizi keçirə bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.